Özür istəyirəm. Siz deyirsiniz ki 30 il nizam intizamla şey, deyirsiniz nizam intizamlı olmalıyıq ki qabağa gedək. Düzdür? Biz 30 ildir nizam intizamlıyıq. İndiyənə kimi səsimizi heç vaxt səsimizi çıxartmamışıq ki. Hara kimi yazdığım balalar ölməlidir. Ölməli isə əgər torpaq alınmalısa hamımız ölək. Ölməli deyil isə bir əsgəri öldürüb, 100 əsgəri öldürüb stop komandası verməyəsiniz. Nəcməddin Sadıqov, bax sizin kimi, sizdən nə yaxın? Nəcməddin Sadıqov, sizdən nə yaxın? Niyə çıxmır qabağımıza? Nəcməddin Sadıqov bura gəlsə, niyə qabağımıza çıxmır? Bizim dilimizdə danışa bilmir, ona görə gəlmir. Yox, bizim qabağımıza niyə çıxmır? Bizim generalımız çıxıb bizə söz deyir. İndi siz onun yerində, sizin yerinizdə olmuş olsaydı, o iş burada olmazdı.